Xəstəmiz bizə burun tənəffüsünün çətinləşməsi ilə və burunun xarici görkəmində olan problemlə müraciət etdi. Xəstəmizin burun belində burada donqarlıq var, onun getməsini istəyir. Burun ucunda sallaqlıq var, aşağıya doğrudur, biz onu biraz da geri verəcəyik. Burun ucunda böyüklük var, burun ucunun incə olmasını istəyir və burun sümüklərində də enlilik var. Biz burun sümüklərini piezo cihazından kəsəcəyik, daha incə burun sümüyü və daha incə burun ucu əldə edəcəyik və burun belində olan donqarlığı götürəcəyik, burun ucunda olan sallanmanı aradan qaldıracaq. Ümumiyyətlə, əməliyyatda xəstənin çənə hissəsini heç bir zaman örtmürük, çünki burun üzdə olan bir orqandır, mütləq alın, çənə və yanaq vəhdət təşkil etməlidir. Əməliyyata başlamamışdan öncə, ilk öncə burun içərisinə lokal anestetiklər vurulur. Bu sayədə həm burun dərisini qırdaq və sümük skeletdən ayırmamız daha asanlaşır və ən əsası da bizim əməliyyat əsnasında qanamamızı çox minimuma yendirir. Yəni, hər zaman demişəm, burun əməliyyatının uğurluluğu yəni, qansız əməliyyata çox bağlıdır. Qanlı bir əməliyyat əgər keçirərsə, əməliyyat sonrası həm daha çox şişin olur, həm əməliyyat əsnasında daha çox şişir, qanama çox olur, xəstə daha çox qan itirir. Görüntü olaraq da yəni, bizim orientir nöqtələrimiz itir. Və qanlı keçən əməliyyatların yəni, yarı hissəsi yenidən əməliyyat gərəkdirir. Yəni, bir çox hallarda revizyon əməliyyat dediyimiz təkrar əməliyyatlara ehtiyac ola bilər. Onun üçün həm lokal anestetik edirik, həm də qan təzyiqini minimumda saxlayırıq. Xəstəmizdə burun balıq qulaqları dediyimiz ətlərdə şişkinlik var. Həmin ətlərə radiofrekans cihazından müdaxilə edəcəyik. Daha əvvəllər bu ətləri kəsirdilər. Yəni, bu ətlərin burun tənəffüsümüzdə rolu böyükdür, burun funksiyasında rolu böyükdür. Havanı isitməkdə, nəmləndirməkdə, təmizləməkdə rolu var. Onun üçün əlbəttə ki, bu ətləri kəsmək çox yanlışdır. Ən müasir və ən effektiv üsul olan radiofrekans cihazıdır. Bir kəsi aparmadan burun əti içərisinə girərək radio dalğalarının istiliyi verdiyi anda burun ətlərin kiçildir. Ümumiyyətlə, burun estetik əməliyyatında iki yanaşma vardır, açıq və qapalı olaraq. Biz 3 ildən bəri yalnızca qapalı əməliyyat edirik. Açıq əməliyyatda burun dəlikləri arasında bir kəsi aparılır, dəri açılaraq o formada əməliyyat icra edilir. Qapalı əməliyyatda bütün əməliyyat burun dəlikləri içərisindən icra edilir və burun ucunda heç bir kəsik olmur. Əgər burun dəliklərini də biz kənardan kiçiltməyəcəksə, ümumiyyətlə, burun xaricində heç bir kəsik olmur. Və burada ən əsas bizim qapalı etməkdə məqsədimiz burun ucunda bir sistem var, bağ sistemi var. Pitangi bağ dediyimiz o bağı qorumaqdır. Yəni, burun ucunun elastikliyinin əməliyyatdan sonra da illərcə elastik olması, burun ucunu qidalandıran burun dəlikləri arasından keçən kolümenlər arteriyaları qorumaqdır məqsəd. Çünki o burun ucunda kəsi aparıldığı zaman həmin o damarlar kəsilir və burun ucu qidalanmasında rol oynayan o damarların funksiyası itmiş olur. Biz artıq burun sümüklərini incəltmə mərhələsinə gəldik. Burun sümüklərində də artıq 4 ilə yaxındır ki, piezo cihazından istifadə edirik. Piezo cihazı səs dalğalarından çalışan bir cihazdır. Bu sayədə bizə istədiyimiz yerdən istədiyimiz formada sümük kəsmə imkanı verir və burun damarlarını, əzəlləri filan qoruduğu üçün daha az travmatik olur. Əməliyyatdan sonra göyərmələrə demək olar ki, ya az rast gəlinir, ya da ki, heç olmur. Əməliyyatımızı bitirdik. Həm xəstənin burun tənəffüsünü bərpa etmiş olduq, həm burun xaricində olan problemləri aradan qaldırdıq. Həm daha yaxşı, rahat nəfəs alacaq inşallah, həm də burun xaricində olan problemləri həll etmiş olduq.
studiyamızın həkim qonağı otorinolaringoloq Cavid İsmailovdur. Həkim tərəfindən eyni zamanda xatırladım rinoplastika, septoplastika, otoplastika, konxa cərrahiyyəsi, endoskopik sinus cərrahiyyəsi, tonzillektomiya, adenoidektomiya və s. bu kimi digər əməliyyatlar həyata keçirilir. Müraciətlərinizi Funda Hospitala edə bilərsiniz. Gördük sizi Cavid doktor. Hoş gördük. Studiyamıza hoş gəlmişsiniz. Necəsiz? Sağ olun, yaxşı olmuşsuz. Təşəkkür edirəm, təklifimizi qəbul elədiniz, bugün bizimləsiniz və valideynlərə səslənmək istəyirəm. Canlı efir vasitəsilə də qoşula bilərsiniz. Çünki bir çox valideynləri hələ də narahat edən müəyyən məqamlar var. Çoxlarımız elə düşünürük ki, burunda bir ət varsa o artıq ətdir və bir patologiyadır. Əslində bunun bəlli bir səbəbləri var və faydalı bir tərəfi də vardır. Və nə zaman əməliyyat olmalıdır? Burun ətinin fəsadları nədir? Ümumiyyətlə fəsadlarla qarşılaşa bilərmi burunda ət olan uşaq? Və bu kimi sualların cavabını hər bir valideyn eşitmək istəyir. Bugün sizi dinləmək istəyirik. Ümumiyyətlə, adenoid dediyimiz burun udlaqda yerləşən limfoid toxuma, yəni el arasında uşaqlarda burun əti kimi bilinən həmin orqan bütün uşaqlarda vardır. Yəni, bu doğulduğumuz zaman vardır. Sadəcə olaraq həcm məsələsi var, iltihaplama məsələsi var, əməliyyətə göstərişlər var. Nə zaman problem yaratmaya başlayır? İlk problem burun tənəffüsünün çətinləşməsi ilə başlayır. Uşaqlar gecələrə ağzı açıq yatır, hətta normal həyatda da ağzı açıq qalan uşaqlar var. Buna bağlı olaraq normal yuxu yata bilmirlər. Bu uşaqlar çox narahat yatırlar, yerlərini dəyişirlər, tez-tez üstlərini açırlar, gecə yerlərini isladırlar. Buna bağlı olaraq inkişaf pozğunluğu olur, yaddaş pozğunluğu olur, dərslərindən geri qalırlar bu uşaqlar. Ağzı açıq qalmaya bağlı olaraq boğaz infeksiyaları da buna qoşulur, çünki soyuq, kirli hava birbaşa boğaza təmas etdiyi üçün. Daha sonra eşitmədə problemlər yarada bilir. Ən ələ xüsusda uşaqların müəllimələri uşaqlarda diqqət pozğunluğu, eşitmə zəifliyi olduğunu deyirlər. Və bu uşaqları audiometriya müayinəsi keçirdiyimiz zaman həqiqətən də eşitmələrində zəifləmə olduğu müşahidə edilir. Ondan sonra orta qulaq iltihabları əmələ gəlir. Uşaqların qulaqlarında ağrılar ola bilər, qulaqlarından irin gələ bilər. Ondan sonra burunda yəni tənəffüs pozğunluğuna bağlı olaraq dişlər daim ağzı açıq qalan uşaqlarda ön dişlərdə xüsusən də çürümələr müşahidə edilə bilər. Ağız qoxusu ola bilər buna bağlı olaraq. Əgər bu kimi şikayətlər varsa, mütləq bir həkimə müraciət etməli, qulaq-burun-boğaz həkiminə müraciət etməli. Endoskopik olaraq burun içi müşahidə edilir və həmin ətində əməliyyata göstəriş dərəcələri vardır. Yəni, birinci, ikinci, üçüncü dərəcə olmaq üzrə. Üçüncü dərəcəli adenoid toxuması tamamilə xoana dediyimiz nahiyyəni tutduğu üçün artıq əməliyyata göstərişdir. Bəzən valideynlər narahat olurlar ki, bu limfoid toxumadır, burun udlaqda yerləşir, övladları üçün bu faydalıdır əməliyyat. Yəni, mümkün qədər əməliyyatdan qaçmağa çalışırlar, amma onun verdiyi fəsadlar, məsələn, geri dönüşüm olmayan fəsadlardan biri də üst çənə skeletində olan deformasiyalardır.
Yəni uşaqlarda çənədə uzanma olur, üst skeletində deformasiya olur, dişləri üst-üstə qalmır. Hətta mən uşaq görmüşəm ki, burun tənəffüsündə çox ciddi problem var. O problem həll olunmayıb, amma uşağa breket taxıblar və ümidləri də var ki, o düzəlsin. Yəni birinci səbəbi o burun tənəffüsünü bərpa etmək lazımdır. Ondan sonra o dişlərdə olan problemləri aradan qaldırmaq lazımdır. Yəni bu kimi problemlər olduğu halda mütləq əgər 3-cü dərəcədirsə heç düşünmədən əməliyyat olunmalıdır. Çünki artıq bir yaş dövrü var ki, o yaş dövründən sonra onu əməliyyat etsək belə inkişaf pozğunluğu olduğu üçün yəni o geri dönüşümü olmayacaq o şeylər. Ona görə zamanında etmək lazımdır ki, yəni bu kimi problemlər ortaya çıxmasın. Əməliyyat da artıq qorxulu deyil. Əvvəllər Yəni, bildiyiniz kimi, əllər bağlanılırdı, uşaqların gözü görə-görə, qışqırda-qışqırda, belə bir əməliyyat. Yəni, artıq bu tip əməliyyatlar yoxdur. Kiçik bir 10-15 dəqiqəli anestezi verərək uşaqlar yatırılırlar. Endoskop altında, xüsusən vurğuluyuram, burun ətinin ən adenoidin ən gözəl yanı da odur ki, endoskop altında bu əməliyyatın icra edilməsidir. Çünki adenoid toxuması burunluqla səpələnmiş bir formadadır. Əgər orada əməliyyat zamanı görməyərəkdən bir alət salınaraq burunluqdakı o toxuma təmizlənməyə çalışsa, orada kiçik bir hissəcik qalsa, yenidən böyüyə bilər və yenidən fəsadlar ortaya çıxarda bilər. Bir də unutmadan deyim, ən çox adenoidi verdiyi fəsadlardan biri də adenoidit dediyimiz o ətin iltihablaması və uşaqlarda daim burun axıntısıdır. İrinli və yaxud da selikli axıntı ola bilər, boğazlarına axır, öskürək verir, qıcıqlanır. Həkimlərə gedir, uşaqlar, nə bilim, valideynlər öskürək siropları alır, öskürəyini, ciyərini müalicə eləməyə çalışır, daha da vəziyyət kəskinləşir, daha da çox öskürməyə başlayır uşaqlar. Və müalicə alırlar, burun damcıları, müxtəlif damcılardan istifadə edirlər, burun tənəffüsü qismən bərpa olunur, irin dayanır, dərmanı kəsən kimi yenə başlayır. Çünki iltihablamış ət, dediyim kimi, yəni müalicəyə artıq cavab vermir. Yəni həm böyüyüb, həm iltihablayıb, bu artıq əməliyyata göstərişdir. Ta ki, o əti oradan çıxarmayınca bu şikayətlər keçməyəcəkdir. Bir də gecələr rahat yatsın deyənə valideynlər burun açıcı damcılardan istifadə edirlər. Bu çox yanlışdır. Yəni, mütləq həkim göstərişi olmalıdır. Ondan sonra bu dərmanlardan istifadə edilməlidir. Demək ki, burun udlaq nahiyəsində həmin o burun ətinin olması heç də patologiya deyil, normaldır. Sadəcə dediyiniz o həcmində, böyüməsində müəyyən dəyişiklik varsa, ikinci, üçüncü dərəcəyə gəlib çatırsa, limfadenoid toxuması artıq patologiya gətirib çıxarır. Məhz ona görə də həkim göstərişi, tibbi göstərişi varsa, cərrahə əməliyyat olunmalıdır. Mən deyərdim ki, ümumiyyətlə məktəb yaşlı uşaqların valideynləri elə ilk növbədə lor həkimlərinə aparsın. Çünki bəhs etdiyiniz o uşaqların tərləməsi, ağzı açıq yatması, beyin oksigenin getməməsi, bütün bunlar hamısı diqqət pozğunluğu və uşağın dərs oxumamağını gətirib çıxarır. Dişlər çürüyür, xorulduyur yatanda, ağız suyu axır, qıcama və s. Səhv istiqamətdə müalicələr aparırsınız bir çox hallarda. Ona görə yaxşı olardı ki, lor həkiminin müayinəsi Nəzərinizə çatdırım, həkim qonağımız otorinolaringoloq Cavid İsmayılovdur. Həkimlə əlaqə saxlamaq istəyənlər Funda Hospitala müraciətini edə bilər. 055-549-9363-070-242-09-30 əlaqə telefonudur. Foto şəkilləri də yayınladaq. Həkim tərəfindən rinoplastika, septoplastika, xatırladım, otoplastika, konxa cərrahiyyəsi, endoskopik sinus cərrahiyyəsi, tonzilektomiya, adenoidektomiya və s. bu kimi digər əməliyyatlar həyata keçirilir. Müraciətlərinizi edə bilərsiniz. Həqiqətən də çox uğurlu əməliyyat əməliyyatlar var. Mən alqışlayıram, təbrik edirəm. Təzəlikcə bir xanım yönəltmişdim. Çox gözəl burun əməliyyatı edirsiniz, Cavid doktor. Yəni, bunu demək lazımdır. Demirəm deməyə dəyər, demək lazımdır, bu mənim borcumdur. Bir insan ki, öz üzərində daim işdir. Baxın, hal-hazırda video görüntüdə gördüyünüz xanım mən tərəfdən yönəldən bir xanımdır. Təşəkkür edirəm. Bu əməliyyatdan dərhal sonra qapalı rinoplastikadır, yox, səhv eləmirəmsə. Və qapalı əməliyyat bitdikdən sonra burun üzərində heç bir kəsik yoxdur. Hətta burunun, biz əvvəllər necə deyirdik, 6 ay gözləyirik ki, nəticəni görək. Mən 6 saat keçmədən nəticəsini gördüm. Yəni, bu çox gözəl bir şeydir. İndi düşünün, 6 ay sonra o burun necə gözəl bir formada olacaq. Əlbəttə ki, qorumalıdır, heç bir travma almamalıdır. Mən istəyərdim, bu qapalı rinoplastik əməliyyatları haqqında fikirlərinizi eşidək. Buyurun, doktor. Mükəmməl nəticəli, təbrik edirəm. Baxın, qapalı əməliyyatın ən böyük üstünlüyü əməliyyat masasında etdiyimiz hər bir manevrə cavab verməsidir. Yəni, açıq əməliyyatda manevrlər edilir,
Məsələn, bəzən çox insanlar da deyir ki, əməliyyat masasında olan o şeylər hələ dəyişiləcək, burun forması, yəni haldan hala düşəcək, amma qapalı əməliyyatın, yəni masada görünənin %95-i o olacaq. Yəni %95 halda o cür qalıcılığı var. Çünki biz o dərini açmadığımız üçün bağ sistemi orada qaldığı üçün orientir itmir və hər bir manevri cərrah özü də, yəni burun belindən biraz götürürük, onu göstərir. Burun ucunu biraz geri alırıq, onu göstərir. Yəni gözləmək lazım deyil. Əməliyyat masasındaca onları almaq olur. Sadəcə olaraq əməliyyatdan bir gün sonra biraz şişkinləşməyə başlayır. 2 gün ərzində şişlər artır. Ki, qapalı əməliyyatın şişkinliyi açıq əməliyyatın şişkinliyindən dəfələrlə daha azdır və sağalma müddəti daha sürətli olur. Və bunun səbəb nədir? Çünki burun ucunda olan o qan damar və bağ sistemi, limfa sistemi orada kəsilmədiyi üçün, yəni həm qan dövranı bərpasına böyük bir zaman getmir, həm sinir təchizatı ki, məsəl üçün uyuşuqluq dediyimiz ki, problem var, belə xəstə var ki, yəni illərdir hələ də bərpa olmur burun ucu uyuşuqluğu. Qapalı əməliyyatda amma o uyuşuqluq məsələləri də sürətlə olur. 2 aydan 6 aya qədər, yəni tam burun ucunun hissiyatı bərpa olur. Yenə də bunun səbəbi, hamısının səbəbi burun ucundakı o sistemi qoruduğumuz üçün. Burun ucu, bu bağ sisteminin çox İlham xanım, maraqlı bir quruluşu var. Yəni, 2 ayağı yanlara, 1 ayağı ortaya gələn bir sistemdir. 2 ayaq scroll bağ dediyimiz, 1 ayaq da pitangi bağ dediyimiz bir sistem var. Bəlkə də sizə də yaşamınızda rast gəlmişdir. Bir çox burunlar var ki, burunun burası yonluqdur, amma buradan bura bir qalxıqlıq, bir şişkinlik, yumrulaşma var. Həmin bunun səbəbi o bağlar orada kəsilib, ora topalanıb və burun belini qaldırır, bax, bu uc hissəsini qaldırır və yumrulaşma başlayır. Və buna bağlı olaraq da həmin insanların burunlarına toxunsanız, görəsiz ki, daş kimidir. Yəni, çox bərkdir. Yəni, illər keçsə də keçməyəcəkdir. Çünki o bağlar kəsilib, ora topalanıb və böyür ətrafına da çapıq toxması yığılır. Yəni, mən neçə dəfələrlə oldu, bu yaxınlarda da bir xəstəmiz vardı, xarici ölkədə əməliyyat olunmuşdu. Həmin xəstənin də eyni ilə burun belini hədsiz dərəcədə götürmüşdülər, burun ucunda o tipli yuvarlaqlaşma olmuşdu. Və bu burun dərisini biz onu qapalı etdik, açıq əməliyyat keçirmişdi amma daha əvvəllər, yəni birinci əməliyyatı. Biz o həmin nahiyyəyə gələndə nə görürük? Çapıqlaşmış həmin o bağları görürük. Mən o bağları çapıq toxumasından təmizlədim və bağları bərp etdim. Yenidən yerinə dikdik və burun ucundakı o yuvarlaqlaşmış forma itdi. Yəni, normal burun ucu oldu. Çünki bu dərimizi buruna yaxınlaşdıran o həmin bağlardır, o sistemdir. O disseksiya edildiyi zaman yumurlaşma olur, daha çox şişməyə başlayır və daha çox çapıqlaşmağa başlayır. Həmin bağların da qorunmasının mühüm səbəbi də budur ki, o tipli problemlər olmasın. Doktor, seçim etmək üçün o sualla sizə gələnlər hər halda az deyil. Bunu buruna baxıb seçimdə kömək eləyirsiniz mi? Siz üçün açıq mı etsin, qapalı mı etsin? Çünki hər bir insan qapalı, yəni o xüsusi özəl texniklə burun əməliyyatı keçirmək istəyər. Dediyiniz o zədə, travma və sağalma dövrünün tez bərpasına üçün müraciət edə bilər. Amma mən 3 ildən bəri yalnızca qapalı əməliyyat edirəm. Bəzi təkrarı əməliyyatları açmaq məcburiyyətində qaldıq. Amma heç əməliyyat keçirməmiş bir burun, nə formada bir burun olursa olsun, hansı ağırlıqda olursa olsun, o burunu qapalı etmək mümkündür. Yəni, o seçim sadəcə təkrar əməliyyatlara bağlıdır. Yəni, seçim açıq mı edək, qapalı mı edək, amma mümkün qədər qapalı etməyə çalışırıq təkrar əməliyyatları da. Bir də qapalı əməliyyatla bağlı çox bir yanlış fikir var. Mən son zamanlarda eşitməyə başladım. Qapalı əməliyyatla yalnız burun belini düzəltmək olur, burun ucuna toxunmaq olmur. Yəni, mənim bu şəkillərdə gördüyünüz burunların hamısı qapalı əməliyyatla burun uclarını formalaşdırmışıq. Yəni, o yanlış bir fikirdir. Çox gözəl, mükəmməl. Yəni, qapalı şəkildə bunu icra etmək və belə mükəmməl bir nəticə almaq, mənə elə gəlir ki, yalnız alqışa
layiqdir. Çox sağ olun. Mən təşəkkür edirəm. Studiyamıza gəldiyinizə görə minnətdarım. Sizinlə bir daha görüşməyə cəhd edəcəyik. Xatırladım, burun estetikası uşaqlarda və böyüklərdə qulaq, burun və boğaz xəstəliklərinə bağlı müraciətlərinizi edə bilərsiniz. Həkim tərəfindən rinoplastika, septoplastika, otoplastika, konxa cərrahiyyəsi, endoskopik sinus cərrahiyyəsi, tonzilektomiya, adenoidektomiya və s. bu kimi digər əməliyyatlar həyata keçirir. Cavid İsmayılov Funda Hospitalı fəaliyyətini davam etdirir. 055-549-9363-070-242-0930 əlaqə telefonudur. Xoş oldu sizinlə söhbət, Cavid doktor. Mənim üçün növbəti verilişdə səbirsizliklə gözləyirəm ki, görüşək yenidən.